Həm keyfiyyəti, həm naxışları, həm rəngləri, sanki belə bilirsiniz çox gözəl zadəgan saraylarda gördüyümüz belə bir variantlardır. Xüsusi bir keyfiyyəti mən görürəm. Səxi xan, baxın, bəli, burada ipək və məxmərin işləməsidir və buradakı ipək saplarla toxunuşlar. Yəni gözəllik və keyfiyyət bir arada. Çox gözəldir və indi klassikaya qayıdış müşahidə olunur və istər-istəməz klassikaya qayıdış o deməkdir ki, bax bu xüsusi ənənəvi, klassik görünüşlü və çox zadəgən dediyiniz kimi parça növləri, hətta bax bu tünd rənglər də çox gözəl bir evdə məncə xüsusi bir atmosfer yarada bilər. Yəni ki, rəng baxımından hal-hazırda pərdə dizaynində çox fərqli təkliflər var. Yəni bu təkliflərdən faydalanmaq lazımdır.